Aycı, kızım, sana da, buna da, hoş geldin. Çok sağ olun Oktay Bey. Sayenizde üniversite daxil oldum. İstediğim ixtisasa gəldim. İndi isə teatrlardan birində rejissor olarak çalışıram. Ne gözəl. Siz mənə tarixdən elə dərs keçdiniz ki, İncəsənət Üniversitesində de o mənim daima ruhumda, canımda, beynimdə olub. İndi isə yeni bir iş üçün sizdən kömək istəyirəm. Keçmiş tərəfindən kömək eləmək mənim üçün fəxarətdir, kızım. Bu nədir? Yoxsa siz... Hə, Qazarlar tarixini araşdırıram. Azərbaycanın əsil Türk dövləti olan, hansı ki eseri vaxtda bunu bizə Fars, İran adıyla öyrənirdilər. Bilirəm, müəllim, bilirəm. 70 il ərzində təkcə maddi varlığımızı deyil, tariximizi, mənəviyyatımızı da əlimizdən almağa çalışırlar. Amma indi bütün həqiqətlər ortaya çıxır və heç kim bu həqiqətlərin qarşısını ala bilməz. Təsadüfə bax ki, mən də eyni mövzu üzərində tanış hazırlamağa çalışıram. Mənə də sənə kömək eləmək, böyüzüm. Çox sağ olun müəllim. Bilirdim ki, etiraz etməyəcəksiniz. Elə isə gəl bu möhtəşəm tariximizi bir yerə yazaq. Qacarlar, Mongolların Azərbaycana yürüşü zamanı İrəvan ətrafında kök salmışlar və Azərbaycan Səfəvi dövlətini hakimiyyətə gətirən 8 qızılbaş tayfasından biri idi. Bilirəm, Oktay müəllim. Siz bizə dərsdə keçmişdiniz. 16-17 əsrlərdə Qacarlar Səfəvi dövləti üzərində bir sıra rəsmi vəzifələr tutmuşlar. Aferin sənə. Amma digər sənədlər var ki, mən onlarla da səni tanış eləmək istəyirəm. Şad olaram. Buyur. Tanrım, özün torpaqlarımızı qoru, ya Rəbb. Özün böyük boya başa çatdığımız bu yerləri bizə çox görmə, ya Allah. Xalqımıza azadlıq ver. Bağışlayın xanım, mən sizi yad edir kişi dəmi. Üzümə niyə baxmırsan, gelin? Qorxma, üzümdə niqab var. Mənə naməhrəmə baxmamaq öyrədirlər xanım. Görünür, cəsur bir qızsan və qürurlusan. Qeyrətlə də maşallah, söz ola bilməz. Allah sahibinizə bağışlasın xanım. İzin verin, mən gelim. Döyüş yoldaşlarım məni öldürürlər. Adını mənə bağışlayasam mı? Adım Eylənir. Təbrizliyəm. Şah qoşununda çəriyəm. Adım Xatundur. Qarabağlıyam. Xan nəslindəyəm. Bəs burada nə gəlirsən? Bura döyüş bölgəsi. Qarabağlılığı Qacarlara tabi olmur. İndi isə biz düşmənik. Mən bu döyüşdə çox sayda qohumlarımı itirdim, gil. Ailəm saxlanmaq üçün Qaradağ xanlığına sığındı. Düz deyirsən, gəlb mən bura gəlməyəydim. Sadəcə vətən torpaqlarımdan uzaqdan olsa baxmaq istəyirəm. Tamam. İstəsəz... İstəsəz mən sizə kömək edə bilərəm. Mən də müharibədə atamı, qardaşlarımı itirmişim. İtkinin necə olduğunu çox gözəl başa düşürəm. Yolundan qalma, git. Qismətdə varsa bir də görüşərik. Saf niyyətinə görə də çıxsın. İlahi, illər bu qan tökülən torpaqlarda belə bir zəriflik. Bəlkə bu bir işarədir.
özün xalqımıza əmin-amanlıq ver ilahi. Özün bizləri qoru. Qızım, 1791-ci ildə Ağa Məhəmməd Şah Qacar özünü şah elan edir. Lakin təntənəli tac qoyma mərasimini təxirə salır. Onun üçün əsas məsələ mərkəzi hakimiyyətin möhkəmlənməsi idi. Müəllim, sən etmirəm səhər. Türksoylu Qacarlarla Farsoylu Zəndəri arasında son qanlı döyüş 1794-cü ildə Girman yaxınlığında baş verir və Ağa Məhəmməd Şah Qacarın tam qələbəsi ilə nəticələnir. Aferin, doğrudur bizim. Elə bununla da Zəndər sülaləsi adı tarixdən bir yolu silinir. Lakin Ağa Məhəmməd Şah Qacar bu zaman eşidir ki, Gürcü çarı 2. İraqli və Qarabağ xanı İbrahim Xəlil xan Rusların tabeliyinə keçmiş. Baxın, burada yazır ki, 1795-ci ildə Ağa Məhəmməd Şah Qacar özünün 60 minlik qoşununu Qafqaza yayır. Keçilməz Şuşa qalasının xüsusi hazırlığı olmadan tutmaq mümkün deyildir. Buna görə də Ağa Məhəmməd Şah Qacar özünün qoşununu Tiflisə yönləndirir və xüsusi müqavimət olmadan Tiflis ələ keçirir. Tiflis alındıqdan sonra bir çox Azərbaycan xanlıqları Ağa Məhəmməd Şah Qacara tabi olur. Lakin İrəvan və Qarabağ xanlıqlarından başlayır. 1796-cı ilin ayında Ağa Məhəmməd Şah Qacarın 60 minlik qoşunu İrəvana göndərir və beləliklə İrəvan ələ keçirir. Ha, düz deyirsən. Döyüşdən sonra isə Muğan qızında Ağa Məhəmməd Şah Qacar özü üçün böyük təntənəli bir təcrübə mərasimi həyata keçirir. Bu arada, o yerləri öz gözünlə görmək istəyirsən? Əlbəttə. Onda gedək. Türk Qızılbaş dövlətinin şahənşahı əmr edirəm. Ruslara, onların sadiq qulları, mürcülərə, ermənilərə boyun əyən qəz Azərbaycan xanlarının boynu vurulsun, nəsli kəsilsin, boy qüdrətindən doğan qiyamət alovu, ailələrə cəhənnəm ateş olsun. Bu babamız Şah İsmail'in min bir əziyyətdən qurduğu bu dövlətin idarəçiliyi əşşarlardan sonra bizdir razı. Bundan sonra bütün Azərbaycan, bütün Türkistan, bütün Xorasan, bütün mülk-i əzəm bilsin ki, Qacarlar yeryüzünün hakimidir. Ruslarla mübarizəmiz son damlanımıza qədər davam edəcəkdir. Tezliklə Azərbaycandan bütün yad edilləri çıxarılır. Şah, Nadir Şahın nəvəsi Şah Ruh, Xorasanda üsyan var. Nə olsun, onu da məhv edərik. Şah, astrofat düşmənləri də sizə boyun əyversən. Heç eybi yox. Xorasana gedərkən o nəzarətdən çıxmış astrofat düşmənlərini də başa salarıq. Onlar da mənim acı qalancımı dadar. Qorumuzun qüdrətini şahlıqda göstərsək, gez-gez məşhət qalmadalarına özü bizə təslim olur. Biz bununla kifayətlənə bilməliyik. Nadir Şahın zəfərinəsi oradadır. Onu da ələ almalıyıq. Tamam. Hətta bütün müsəlmanlar üçün müqəddəs yer sayılan İmam Rıza Məscidinin də sərbəti həmin təzilin qısaqdır. Bax, Mirzə İbrahim, bax, gör qardaş oğlu necə dədə yetişib, hər şey barədə məlumatlıdır. Belə düşünürəm, tez bir zamanda öz taxtı tacımı qardaş oğluna böyük həqarətlə təhvil verə bilərəm. Siz yaşadığınız müddətcə mənim belə bir təmannam olmaz. Helal et. Həfəri xan, mahirli davamçıdır hökümdar. Buna əmin ola bilərsin. Mən bu dövləti sizlər üçün də qərar etmişəm. Mən yaşadım, ya öldüm, fərq etməz. Gərək ki, Qızılbaş xanədanı
Türk devletinin korusu önemli olan devlettir. Devletin varlığıdır. Biz bunun için seçilmişiz. Bu yolda da öleceğiz. Ağada elen etsin. Karaca. İngilat etsin. Ne deyəcəyinizdən xəbərim var, General Subov. Qafqazdakı məğlubiyyətini məni və tüm Rusiyanın dərində sarsıldınız. Gülyar, ikinci İraqinin bacarıqsızlığı, ermənilərin ikibaşlı davranışı, Qarabağ xanı İbrahim Xəlil xanın qətiyyətsiz davranışı məğlubiyyətinizə səbəb olur. Mənə bəhanələr lazım deyil, Gülyar. O rütbəni daşıyırsansa, o zaman öhdənə düşən niyə yerinə yetirə bilmirsən? Hülyar, hər əlinizdə şans var. Azərbaycan hökmüdarı Ağa Məhəmməd Şah Qacar beyni dumanlanır. Bizim tam məğlubiyyətimizə inanıb Başıkəf məclislərindən ayrılır. Özünü Muğanda şahənşah elan edir. Düşünürəm, lazımı vaxtı müəyyənləşdirə bilsək, vaxtilə Nadir Şaha qarşı planlaşdırdığımız sui-qəsdi orada tətbiq edə bilər. Yavaş-yavaş ağlın işləməyə başlayır Subo. Ancaq bayaq özün dedi ki, ermənilərə güvənmək olmaz. Çünki onlar iki başlı damar. Hülya, Osmanlı və Qacarların qorxusu ermənilərin iki başlı davranmağa bağlar. Bəzi Azərbaycan xanları da mən buna görə bizə yaxın gəlmək. Bəs nə edə bilərik? Hülyar, düşünürəm, müttəfiqiniz ingilislərin köməyi ilə onların təsirində olan farslar bu işə qarışsa, Ağa Məhəmməd Şahın işini bitirmək olar. Avropalılara da çox da güvənim qalmayır. Hiss edirəm ki, xəstəliyim də yavaşlamış mənim sonuma çıxır. Bəlkə də bu mənim sənə son ömrüm. Hülya, başım yolunuza fəda olsun. Mən öləndən sonra Ağa Məhəmməd Şahın, Qarabağ xanının və bizə tabi olmayan hər kəsin ölümü üçün nə lazımdırsa edir. İndi isə mənim əmrimlə son dəfə Qafqaza yürüş edəcəksiniz. Şimali Azərbaycan ərazisində Dərbənd, Bakı, Şamaxı və Gəncə şəhərlərini darmadağın etmək üçün bütün ordunu səfərbər edir. Bu mənim son əmrimdir. Mən öləndən sonra isə yerimə nəvəm Aleksandr keçirir. O nanəcib atası kimi qorxan oğlumu qətiyyən taht tacına əsla yaxın buraxmayın. Qoy türklər son dəfə mənim qiyamətimlə qarşılaşsın. Bu son əmrimdir. Gedə bilər. Gülüyor. Vəzir, əmr edirəm. Məmləkətimin hər yerində hakimiyyətimin bərqərar olması şərəfinə ziyafətlər verilsin. Qoy hər kəs Ağa Məhəmməd Şahın Azərbaycanı bütövləşdirildi, anlasın. Tezliklə zəfər bizimlə. O zamana ne buyursunlar?
İmperatrisası Yekaterina Gəfir öldürdükdən sonra Qafqazda olan bütün Rus koşulları dərhal Şuşaya çəkildi. Gəbərin! Hazırlaşın! Qarabağa yürüşə başlayırıq. Yadəllilərin qorxub qaçdığı bu məqamda Azərbaycanı bütövləşdirməyimizin zamanı gəlib çatdı! Yaşasın Ağa Məhəmməd Şah Qacar, Şah Qacar, Şah Qacar. Sevdiğim, vətənin bu dar günündə sənə olan sevgimi doyunca yaşamaq ən böyük arzum olsa da vətənə olan sevgim, şirik qururu buna yol vermir. Sən nə desən ona razıyam gedir. Sən nə qədər desən yolunu gör deyəmək. Bir Allah şahidi ki, sənə olan sevgim üçün hər şey yaparam. Ancaq vəziyyət elə gətirib ki, odlar yurdu Azərbaycan od seyir. Sən nə qədər çox sevsən də vətənin saadəti məni daha çox narahat edir. Xanım o deyir ki, sevgisi üçün bəyin əziyyətə salsın. Xanım odur ki, hər əziyyəti bəyi üçün gözsün. Mən səni çoxlarım. Sən mənim öz yarımsın. Halalımsın. Bunu tanırım özümüzə kömək olsun. Gedək. Səni qorumaqdan ötürü nə lazımsa yiyəcəm. Lazımdırsa bütün xanımlar sizin kimi döyüş paltarları geyinib meydanlara çıxarıb. Mən qıpçaq soyundanam. Qulu nənələriniz vaxtı ilə əlləri ilə birlikdə meydanlarda kişi kimi döyüşüblər. Mənim və mənim kimi xanımlar onlardan nə eksik? Qul bilə şifasıyla. Sənin kimi xanımı olan bəyin heç nədən qorxusu ola bilməz. Gedək. Vətən uğrunda son damla qanıma kimi döyüşməyə hazıram ki, gedək. ...1797-ci ildə Ağa Məhəmməd Şah Qacar Cənubi Qafqaza böyük bir qoşunla yürüşdü. Gürcüstan yolunun üstündə ələ keçilməz sayılan Şuşa qalasında ələ keçdi. Qarabağ xanı İbrahim Xəlil xan Azərbaycanın şimallarıdır. Lakin təəssüf ki, Gürcüstan səfəri o gün başladı. Çünki Ağa Məhəmməd Şah Qacara əvvəlcədən planlaşdırılmış faiz sui-qəsd həyata keçirilir. Bilirsiniz, Oxtar bəy, mən bu barədə oxumuşdum. Bir münasəyə görə Şaha qarşı sui-qəsdi digər Azərbaycan xanlıqları ilə birlikdə Güney Azərbaycanda yaşayan gürcülərlə görkəmli dövlət xadimi Qacarın bazarlı sərkərdəsi Sadıq xan Şəqaqı hazırlamışdı. Elədir. Amma başqa bir versiyə görə Ağa Məhəmməd Şah gecə yatağındaykən ən yaxın qulluqçuları Gürcü Sadiq Borcu Fars quldurlarla birlikdə İsfahanlı Xodadar və Mazandaranlı Abbas tərəfindən qətlə edilir. Əslində bu məsələ haqqında ətraflı məlumat verən bir kitabı mənə dostum hədiyyə edir. İstəyirəm mən də onu sənə hədiyyə edir. Çox xoş olacaq. Buyurun. Vətəli şüxu, Qacar.
Bir kısmı yakalandı ve terhal tar ağzına çekildi. Bir kısmı ise kaçıp canlı kurtara değdi. Lakin haklar şanlı falan olur. Emin Ağa Mehmet Şah, vətən uğrunda şehit. Ben ve evlatlarım da bu yolda ölmeye hazır olur. Onunsun da ben, əslən Moğol Türkü Cengiz Han'ın neslinden Fethəli Şah Qacar and içirəm. Damarında akan bu asil qana and içirəm. Vətənim Azərbaycan, millətim Türklüyü uğrunda çıxdığım bu müqəddəs yolda heç kimə acımayam. Hainlik edənləri dilim-dilim doğrayacam. Andıma qılac çıxsam, Ulu Tanrı'yım, şahidim olsun. Mavi göy, qılın dolu bu zəsul rəymə girsin. Göy girsin, qızıl çıxsın. Ordu, əsas hissəsi Türk soylu əsgərlərdən təşkil edilsin. Farsları ve qeyri Türk milletinden olanları ise mühüm dövlət vəzifələrindən uzaq tutur. Xaqan, hakimiyyətimizin möhkəmlənməsi üçün xeyli islahatlara ehtiyac var. Biz gərək Azərbaycanın bütün xanlarını öz tərəfimizə çəkək. Qeyri Türk xanlarını isə özümüzdən uzaqlaşdırsaq, sizin həyatınız üçün daha dəhlükəli olar. Əmim Ağa Məhəmməd Şah qeyri Türk millətləri tərəfindən öldürüldü. Mən onlara necə itibar edəcəm? İnanın demirəm, Allah əzəm. Lakin biz onların hamısına düşmənçi deyilsək, biz bu savaşı uza bilməzik. Bəs sən nə məsələt görürsün? Qaran, xeyri zaman Avropalı səfirlər sizin qapınızda kimizə çıxanızı gözləyir. Siz onlarla görüşsəniz, dövlətimiz üçün xeyirli uyğurlu olacaq. Avropaya yaxınlıq ulu babamız Şah İsmayıldır. Amma mən yenə də onlara güvənə bilmərəm. Odur ki, ordunun əsas hissəsini mütləq şəkildə Qafqazda, xüsusilə də Rusiyanın zəzlik göstərdiyi bölgələrdə yerləşdirməyə başlayır. Şimali Azərbaycan xanlıqları ilə əlaqə yaradılsın. Bizi deyil, Rusları seçib xainlik eləyənləri isə bir dəfəlik əzmək lazımdır. Ağam. Erməni quldurları gecələr insanları yaxmaqların gözləyib evlərinə girib naməhdəsinə gündəlir. Çox ağır dərdir, bilirsən. Ermənilər qoca cavan demədən, uşaq demədən öldürməyə qadir murdar bir millət. Ağla olma güzel. Vaxt gələcək, bu erməni quldurları torpaqlarımızdan silib rəhd edəcək. O gün yaxınlığa dönüşəcək. O günü görəcəklər, müharibə edəcək həyəliniz. Bitəcək gözəl, əlbəttə bitəcək. Vaxt gələcək, bu silahlar sadəcə rəsimlərdə, kitablarda qalır. Müharibə bitəcək, uşaqlar seviləcək, Qarabağda, Borçalıda, Təbrizdə, Tehranda bayram tonqalları yandırılacaq. Bütün Azərbaycanın hər yerindən zəfər səsləri gələcək inşallah. O gün yaxınlar. Gedək. Səni bu ailəni qorumaqdan ötürü hər nə lazım olsa eləyəcək. Gedək.
De görürüm ne yazırsan ağabey. Gönlümün de tahtı, dövletimin de tahtı senin. Oku, dinleyelim. Əziziyəm Qaraba, Şəkir, Şirvan, Qaraba, Tehran cənnətə dönsə, yaddan çıxmaz Qaraba. Demək, Qaraba həsə. Mən sənə körmü bir şəkir edir, Şəhmetə Şəhəm. Bilirəm, mənim də fikrim tezliklə Azərbaycanımızı işğaldan azad edib, Qarabağı da buranın mərkəzi elan edir. Amma sənin atan... Bilirəm, atam bağışlamaq çatırım. Ancaq Qarabağ xalqını bağışladı Fərşah. Onlar da onun içində harbdan kömək gələcəyinə əmin deyil. Sənin yerin mənim yanımda, əzizim. Söz verirəm tezliklə, düşmən altında bir qarış belə torpağımız qaldı. Amma indi bizim və sənin üçün yazdığım qəzəl. Qeyd zülfündən, cahan qeydindən azad. Bağvücudi bu pərişanlı, əcəb şad olur. Qafsların gövsü düzü, ləblərin şəhdi şəkər, həsrəti ləli ləbində, dərgahı kim şad olur. Çeşmi məstin gördü xaqam, eybi dalga, gözlərin heyranə mən gördüm ki, səyyar olsun. Ölənə qədər sənə sədaqətlə xidmət edəcəyəm, Fərşah. Tanrı səni, bizi, vətənimizi qorusun. Noyabr 1796-cı ildə ikinci Yekaterina iflic keçirir və dünyasını dəyişir. Onun yerinə taxtı ələ keçirən oğlu Pavelin ilk işi anasının vəsiyyətini tapıb ortadan qaldırmaqdır. Çünki qulağına belə bir xəbər çatır ki, sarayda söhbət gəzir. İkinci Yekaterinanın taxt tacı nəvəsi Aleksandra vəsiyyətini ibarədə. Buna görə də o, nəhayət ki, anasını vəsiyyətini tapır və məhv edir. Baxın, burada yazır ki, Sadıq İmperatrisa Yekaterinanın son əmri ilə Cənubi Qafqaza səfərə çıxan ordu Pavelin əmri ilə bir ay ərzində geri çağırır. Mixailov qəsri yaxınlığında ilk Rusiya İmperatorunun abidəsindəki kitabəyə Rusca böyük-böyük nəvədən böyük-böyük babaya yazısı yazılır. Əslində, bütün bu fəaliyyətləri Romanovlar şarəsindən olduğunu sübut etmək üçün. Tırnaqlası möhtəşəm Rusiya tarixi. Elədir ki, var. Təşkil edirəm ki, bu barədə çəkilmiş sənədli bir filmə baxaq. Çox gözəl olur. Buyur. Əmrətmişdik. Şah sarayında əziyyət edər. Zəssumuz artıq saraydadır. Çox gözəl. Elə isə ibanmaq olmaz. O işini bitirənə kimi biz də Qafqazı işğal etməliyik. Rusiyada güclənməyim Azərbaycanın tutmağımla çox əlaqəlidir. Mərhum anam Yekaterina heç zaman mənim qanarıma inanmadı. O da mən bütün imperiyaya tutup edəcəyəm ki, hadi
İmperator Pavel Petrovich kimdir? Rusya! Benim hakimiyet dövrümdə öz kızıl dövrünü yaşamalıdır. Mən hər kəsə tübut edəcəyəm kim olduğumu. Sizə inanan eyni saray eyanı var. Əlaq. Hamza, müxalifət dövüşünü vurma gördüm. Eminəm ki, bu yaxınlarda mənə suiqət gəlir. Qənaiyyətə necə gəldiyinizi bilmək olar ya. Gemir olsun. Sizin mənə qədərki qarətinizdən, mərhum alınma olan münasibətinizdən yaxşı xəbəri var. Həl-həl-həl-həl-həl-həl-həl-həl-həl. Bu yalan, iftira. Kimsə bu şayəni yayan, bilir ki, sizin də, dövlətimizin də düşmənidir. Gemir olsun. Mən hər şeyi ciddi araştırmıyorum. İndi mənə sizin ananla olan münasibətiniz, o anlığa düşmədə olan meyliniz qəti maraqlandırılır. İndi əsas məsələ hərbi güclərinizdir. Sizin Azərbaycan xanımları ilə mülayim davranışı sorğulayıram mən. Əlaq, bu siyasi hərbi hilədir. Siz şükür yaxşı bilməlisiniz. Azərbaycan xanlarının xalqı arası çox yaxşıdır. Biz heç cür yalnız top tüfənglə Qafqaza sahib ola bilmərik. Gərək, bəzi xanları öz tərəfimizə çəkir. Siz bunları yaxşı bilməlisiniz. Çünki Azərbaycan xalqının milli mübarizəsi çox qüdrətlidir. Zatələr. Gəlin alsın bu. Dövlət idarəsini səndən öyrənməyəcəyəm. Ya öhdənə çəni et, ya da istifadə çəkin kələrə. Mən Qafqaza daha qəttar sərkərdələrimi göndərim. Bəla vəzək. Əgər türklərlə sərt davransanız, gec-tez Azərbaycan xalqının nifrətini qazanacaqsınız. Bax o nifrət rusları Qafqaza əbədi düşmən edəcək. Sözlərimə görə əhvədim, amma bilməlisiniz. Boş torpağı işğal eləmək asandır. Ancaq onu idarə eləmək üçün gərəkdir ki, insanlara hörmət edəsən. İzninizlə. Durma! Yerinə durma! Qarabağlı bütün gizli keçidləri bilir. Birini mənə göstərir şahınız. Nədir bu qızın? Adı Xatundur şahım. Qıpçaq sonundan. İzin versəniz, hüzurunuza çıxarıram bu qızı. İnanmasanız boynum qıldan incər. Mən sənə inanırım evlənir. Amma əmim ağa Məhəmməd şahın qayıncəsinə öldürülməsindən sonra insanlara etibarım azalır. Şahım, izazı verin, sizinlə tanış edin. Əgər inanmasanız, o qızdan buradan çıxıb gedməyə hazıram. Nədir, yoxsa qıza aşıq olmasan? Evlənir, mən sənə fətrini çox istəyirəm. Evladlarımdan da hayır. Amma qalış dövlət işləri ilə eşqi qarışdırma. Bu çox ciddi məsələ. Sənə güvəndiyim ki, o qızla görüş edər. Allah ömrünüzü uzun eləsin, şah. Niyə?
Qoy öldürsün Hildən. Vətənə xəyanət edənlərin cəzası Allah tərəfindən veriləcək. Mən də əmin kimi bu uğurda ölməyə hazırım. İçiniz də tutsun. Sən ölürsən Eldəniz, ona görə də özünü yorma. Sənə gəldik deyəsə mən şuan. Sən görürüm mənim əlimdən olacaq. Bəli, mənim. Bəs mən kiməm? Özünü qıpçaq gözəl deyə bir türk əsgərinə aşık edilən erməni qızdır. Lənət olsun sən! Lənət olsun! Mən öldürdükdən sonra səni də öldürəcəklər, yəqin ki bunu bilirsən. Bilirəm, Təpəlişah, bilirəm. Biz saat ərtindən himayə olunan xüsusi bir dəstək. Mənə verilən tapşırıq isə səni öldürmək. Niyə? Məqsədimiz nədir? Şahları öldürməklə milli mübarizəni dayandıra bilməyəcəksiniz. Azərbaycan dövlətçiliyinin təməli olan 8 tayfa, 8 soy. Bəli, biz o 8 gülşənin hər qaradını bilirəm. Və yaxın gələcəkdə bu torpaqlar böyük Ermənistan olacaq. Xam xəyallardan vaz keçin. Nə İrəvan, nə Qarabağ, nə də Azərbaycanın bir qarış torpağı sizə qalan deyil. Ağabeyim ağanın cəhdləri, şaha bağlı dərvişləri, gizli fəaliyyəti, Fətəli Şahın komandanı, nə Qarabağ, nə də Şimali Azərbaycanın digər xanlıqlarını oradan qurtara bilmədi. Xanları rusların yalan vədlərinə inanıb, şəxsi mənafiyə güdərək öz eqolarına yenildilər. Beləliklə, Şimali Azərbaycan Rusiya və Qacarlar dövlətinin döyüş meydanına çəkildi. Elədir bizim. Bunlar tarixi həqiqətlərdir. Kitabda da yazır. Rus-Qacar müharibəsinin başlanğıcında Rus qoşunlarının Cənubi Qafqazda döyüş planı olaraq hücum planı seçməsi vəziyyətdə uğurlandırılır. İlk döyüş 1804-cü ildə Qarabağda, İrəvan yaxınlığında üç kilsə divarları arasında başlayırdı. Və bu zaman Qacarlar Qarabağa daxil ola bildilər. İyulun 26-sında hətta Rus qarnizonunun yerləşdiyi Şahbulaq qalasını ələ keçirir. İkinci döyüş İrəvan yaxınlığında, Qəmərli kəndinin yanında başlayır. 1804-cü il, iyulun 29-undan 30-una keçən gecə Gürd, Rus qoşun dəstəsi ilə Qacar qoşunlarının böyük birləşməsi arasında qanlı döyüş olur. Daha sonra Gəncənin tutulması, bunun ardından Rus qoşunlarının Qarabağdakı arzı müvəffəqiyyətləri əfsus ki, Azərbaycan xanlıqlarının istilasını sürətləndir. Hətta 1804-cü ildə General Sisyanov Mayor Nisanevici Qarabağa İbrahim Xəlil xanın yanına göndərmişdi ki, onu rusların tabirinə keçməyə razı salsın. Bilirəm, müəllim. Qarabağın xəyanət edərək Rusiyaya yaxınlaşmasından narahat olan Fətəli Şah Qacar vaxtı ilə imzalanmış sazişə əsasən Tehran sarayında yaşayan Əbülfət xanı Qarabağa göndərdi. Lakin İbrahim Xəlil xan onu düşməncəsinə qarşıladı. Oğlu Əbülfət xanı və onun ordusunu Nizam yaxınlığında məhv elədi. Uzun sürən döyüşlərin ardından Qacarlar Ruslar arasında sülh müqaviləsi imzalanmalı oldu. Sentyabr ayının 27-sində Qarabağda Gülüstan kəndi yaxınlığında başlayan danışıqlar 1813-cü il oktyabrın 12-sində elə Gülüstan kəndində sülh müqaviləsinin bağlanması ilədir. Sülh müqaviləsinə görə Qacarlar yekdilliklə Rusların qələbəsini qəbul etməli, Şəki, Şirvan, Quba, Lənkəran, Gəncə və Bakı xanlıqlarının Rusiyanın tabiliyinə keçməsini tanımalı idi. Ancaq Gülüstan müqaviləsi Fətəli Şah Qacarı qani etmirdi. O, vətəni Azərbaycanın şimal torpaqlarının Rus işğal altında olması ilə barışa bilmədi. Və müharibə yenidən zamanlandı. Bu arada mən istəyirəm sizin aktor heyətlə tanış olmaq. Onlar da sizinlə tanış olmağa şad
adılarına. Buyurun. Muharbe beni vaxtından əvvəl qodaqdı oğlu Abbas Mirzə. Çünki siz vətən rəhdə çəkirsiniz. De görüm Azərbaycanda vəziyyət nedir? Şimali Azərbaycanda qoşunlarımız hansı nadətlər əldə edir? Düşünürəm ingilislər dağlatdılar şahı. Necə? Biz İngiltere ile müqavilə bağladık. Bunun müqavilində onlar bize küstümən yardım edəcəkdir. Əvəzində isə heç bir ölkəni ərazimizdən Hindistana bırakmamalı dəliyini götürdü. Onlar bizi Osmanlı ile başlayan müharibəndə dayandırmağa nail oldular. Və yenidən Rusiyaya karşı müharibəyə hazırlandı. Doğrudur. Şalma. 1826-cı ilin iyul ayında ordumuz şimal sərhəddini keçdi. Bu zaman Dünyaz Meşkov'un başçılığı altında yeni Rusiya elçiliyi Tehran'a yaxınlaşmalıydı. Biz onu Tehran'da göz dustaq etdik. Burada əsas məqsədimiz Tiflisi tutmaq. Rus ordusunu Cənubi Azərbaycandan çıxarıb Tərəkin o tərəfinə qovmaq idi. Bilirəm. Rus qoşunlarının əsas qüvvəsi Təbrizdən öyrənmiş. Ancaq qoşunları sayına görə üstünlük biz tərəfdəyik. Şahım, mənim başçılığım altında qoşun iyunda Qudafərin körpüsünü sürətlə keçərək Rus sərhəd alayını əzdi. Ruslardan 300-ə qədər əsgər öldürüldü. Biri qismi əsir götürüldü. Başçılıq etdiyim dəstə İyulun 26-sında Şuşaq qalasını mühasirəyə aldı. Mühasirə 48 gün sürdü. Lakin qalanın ələ keçirilməsi uğrunda gedən hücumlar istənilən nəticəni vermədi. Ardarda Gəncə, Şəmkir döyüşlərində uzundu. Bir müddət sonra Ruslar Xudafərini tutub Cənubi Azərbaycana gittilər. Sən nə danışırsan? İngilizlər bizə kimi eləmədi. Fransızlar da həmçinin. Belə bir şəraitdə tək salarımız var, acaq. Nədir? Güc yığmaq, daxili və xarici silahlar aparmaq, müharibəni yenidən planlaşdırmaq üçün məcburuq sülh bağlayan Ruslarla. Çünki Cənubi Azərbaycan da edə bilərik. Deyirsən təslim olur? Yox. And olsun Allaha ki, mən ömrümü Azərbaycanın kömrünə həsr etdim. Hallar halil çıxdılar. Müttəfiqlər yalancı. Budur. Məğlub ol. Yox. Bu son deyil. Azərbaycan xalqı ilə qüdrətli xalqdır ki, zaman içərisindən hüznü şərkərdələr getirməyə qadirdir. Oğlum, mənim Fətəli Şah Qacarın məğlubiyyətidir. Heç bir gün mənim xalqımı dik çökdürə bilməz. Bəlkə də 100 il, 200 il keçəcək. Azərbaycanın geçişirdiyi yeni öndə
soyumuzu bu belalardan kurtarada ben buna eminim. Bu dövüş savaşıdır oğlum. Bu savaşta bir dövüşü, yüz dövüşü uzmak. Evet ama harbeni uzmak demek değil. Qacarlar arasında baş vermiş döyüş nəticəsində Ruslar tam qələbə qazandılar. Və müharibəni sonlandırmaq üçün danışıqlara başlandılar. 1828-ci il fevral ayının 9-undan 10-una keçən gecə Təbriz yaxınlığında Türkmənçay kəndində müqavilə imzalandı. Türkmənçay müqaviləsi 16 maddədən ibarət idi. Müqavilənin 15-ci maddəsində deyilirdi ki, Ermənilər Qacarlar dövlətinin ərazisindən Cənub Qafqaza yerləşdirilsin. Ruslar bu bəndən 1828-ci ilin martında, Qacarlar isə iyul ayında əmək eləməyə başladılar. Şimali Azərbaycan 1918 və 1991-ci ildə iki dəfə Rus işğalından azad olmuş və öz müstəqilliklərini bərpa etmişlər. Yeni Azərbaycan qurucusu Heydər Əliyev tarixi çıxışlarından birində deyir. Bir bizim üçün tarixi amil var, Azərbaycançılıq. Bilirsiniz, bu ermənilər çalışırlar desinlər ki, Subud Əzir, ümumiyyətçi Azərbaycan milləti yox. Haradansa bu köçərlər olubdur, filan olub keçməkən. Amma bizim millətimizin Azərbaycanlı kimin böyük tarixi var, qədim tarixi var. Mən çox nikbinəm və çox inanıram, əminəm ki, biz Azərbaycan üçün olan bu ağır problemi, ağır məsələni həll edəcəyik. Həll edəcəyik, işğal olmuş torpaqlar azad olunacaqdır. Davamçısı Ali Başkomandan Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə Rəşadətli Azərbaycan ordusu 2020-2023-cü illərdə keçirdiyi uğurlu hərbi əməliyyatlar nəticəsində əzəli və əbədi türk yurdu olan Qarabağı bir dəfəli işğaldan azad edir. Qarabağ hər zaman Azərbaycan torpağı olub və bu gün də Qarabağ Azərbaycandır. Tamaşamızda göstərdiyi dəstəyə görə Vahidov Zəhra, Bəliyev Nadi, İbişov İlşah, Solmanov İlham, Xəbil Yaxıra və Vahid Mildəliyə təşəkkür edirik. İndi isə gəlin, tamaşamızda iştirak edən yollarımızla yaxından tanış olaq. Tamaşamızda iştirak edirlər. Tamaşanın mən rejissorum, Rövşən Həlim. Qul nəfs qürbüzləri, tamaşada döyüşçülər, saray xidmətçiləri rolunda Milan Hüseynov, Emin Əliyev, Uğur Qanbayev. Gənc rejissor Aydın xanım rolunda Müjgan Novruzlu. Tarix müəllimi Oktay
Şah Qacar'ın Qocalı rolunda Vəkil Həsən. Ağa Məhəmməd Şah Qacar rolunda və tamaşanın film üzrə rəssamı Görşən Qabayı. Fətəli Şah Qacar'ın zavallığı rolunda və tamaşanın dekor üzrə rəssamı Azər Həsənov. Tamaşaya baxdınız, Aynur xanımı Şahin müəllimi dəvət edirəm səhnəyə. Buyurun. Və Əqqa müəllim, kimin ürəyinizi tutdu mənim, siz də gəlin. Hürmətli çətin iştəsdarım, hamınızı xoş gördük. İmpoların məhsisi qarşıda gələn Novruz bayramı münasibətlə təbrik edirəm. Hər zaman belə gözdən xoş əhbarı deyə can sağlığı arz edirəm. Tamaşa haqqında onu demək istərdim ki, çox böyük zövqlə tamaşanı izlədik. Bu təkcə tamaşa deyil, eyni zamanda tariximizi canlandırmaqdır, tariximizi yaşatmaq, tariximizi təbrik etməkdir. Çox böyük həvəslə, zəhmətlə ərsəyə gələn bu tamaşanın yaradıcı heyətini Nəmdə xanım başda olmaqla təbrik edirəm və uğurlar arzu edirəm. Bir-iki dəfələrdə sənədi peşə cəhəmət bizə və əminəm ki, daha gözəl tədbirlər və daha gözəl tamaşalar bizi gözləyir. Sağ olun. Ben təkdən salam deyirəm, anlar və qanallar əz, şagirdləriniz. İlk öncə sizi qarşıda gələn Noruz bayramı münasibətini təbrik edirəm. Sizə uğurlar və müvəqqətlər arzu edirəm. Ən xoş arzularım çatdıran mərkəzə. Tamaşaya gəldikdən üçün öz təşəkkürlərimi bildirirəm Mələyət mərkəzinə, Nabət Pispaslı olmalı. Bundan sonra Şirvanda peşə məktəbi işə cəlb olunur, yorulara. Və gənclərə də bilin, könüllərinə təşəkkürümü bildirmək istəyirəm. Bu çox gözəl bir nümunədir, güc təşkilatın bir yerdə hazırladığı tamaşadır. Üzü baxdım, yəni çox möhtəşəm. Fikirəm bunu vurgulamaq istəyirəm bir mədəniyyət işçisi kimi. Məni səhnə quruluşu, səhnə qoyuluşu çox gözəl idi. Deyirəm, hiss olunur ki, burada bir rejissor kişi hiss olunur. Yəni, peşəkarlıq hiss olunur. Aktyorlar özünün davranışında, aktyor ifası, aktyor seçimi, dekorasiya, vizitlər, səhnə quruluşu. Mən bilirəm ki, bunu məhdud imkanlar çərçivəsində, imkansızlıq çərçivəsində eləyəm. Siz ona görə sizə öz dərin minnətdarlığımı bildirəm. Bu həm Azərbaycan tarixinə, həm də Azərbaycan mədəniyyətinə verilən bir fədakarlıqlı töhfədir. Və canlandırdığımız əsərdə baxırıq, yəni sanki üstündən 200-ə keçməklə baxmayaraq öz aktuallığını bu gün də saxlayıb. Bir də demək olar ki, biz eyni düşmənlərlə əhatələnmişik, eyni problemlərlə yaşayırıq. İndi mən bilirsiniz, yəni, bu İrandır, Rusiyadır, Ermənistandır, daim Azərbaycanın düşmənçiliyi mövqeyində olublar. Lakin bizim sonda da, bunların dərdimizin də səsləndirdiyi kimi, bizim yolumuz haqqı olduğu mübarizə yolu, biz şükürlər olsun bu günləri öz torpaqlarımızı işğaldan azad eləmişik, Azərbaycanın, Azərbaycan suverenliyini mərfə eləmişik. 8 dənə Balaca kənd kralı onunla müzakirələri gedir.
yakın günlerde o kentlerin de boşaltılması ve Azerbaycan'ın birleştirilmesi meselesi tezine hazırlanacak. Bir daha herkese teşekkür ederim. Çok sağ olun, geldiniz. Edin. Ben bir dana texnikom burada humanitar kolleje de biz teşekkürümü bildirmek istiyorum. Onların da tereganlarından cahil olunup hem de belgeye bankodan belgeye hem kolleje teşekkür. Bir de acaba ben de salardayım herkesi, bütün aktör, aktivist heyeti burada, set heyeti ve eləcə də Şirvan tamaşaçıları. Bu 4 kadın böyüye, her yaş grubunda insanlar var. Ve ben düşünürüm ki, bu kimi teatrların, bu tür tamaşaların hazırlanması hamımız için lazımdır. Uşaqdan böyüye neçə yaşımız olmalıdan asılı olmayarak herkes için lazımdır. Çünkü tarifimizi bilmek bizim borcumuzdur. Dostumuzu, düşmanımızı tanımak bizim borcumuzdur. Ve bunun için de en güzel kəlumat vasitası məhz teatrdır. Bizim gənclərimiz başta yaşamalı olmaqla əziyyəti olan herkəsə minnətdarlığımı bildirirəm. Nəmdə xanım, həmişəki kimi yenə də möhtəşəm işləriniz davam edir. Onlar ol olsun və bizim gənclərimiz də bu işdə öyrənsinlər, inkişaf etsinlər. İnşallah daha böyük tamaşalara doğru. Təşəkkür edirəm, mən bilirəm. Ve bayramımız mübarek. Gelmelisin çünkü siz niye gelmediniz? Siz niye gelmediniz? Her birinizi sağlamlayıram ben de. Hakikaten bugün çok muhteşem bir gün yaşadık. Ve ben bu güzel tamaşanın hərisine gelmesinde hizmet gösteren bütün heyete öz teşekkürümü bildirirəm ve sizi təbrik edirəm. Hakikaten çok güzel bir işin öfkəsindən geldiniz. Ve ben tamaşaçılara öz təşəkkürümü bildirirəm ki, tamaşanın başlanmasından sonra kadar hansılar vardı tamaşanın keçirmesine köməkliyi göstərdiniz ve sizin her birinizə təşəkkür edirəm. Ve ben arzu edirəm ki, şəhərimizdə bu cür gözəl mədəni tədbirlər daha çox olsun, bu cür tədbirlərdən daha çox bizim Şirvanlı, bizim tamaşaçılar zövq alsınlar. Ve her birinizə gələcək fərqli zorluklar arzulayan bizim regional rəhbərliyə də təşəkkür edirəm ki, zəhmət çəkib bu gözəl tədbirdə sizinlə bərabər işləyir. Çox sağ olun. Ben de kalbimi tebrik edirəm. Çok güzel tanışan bir möhtəşəm tamaşaydı. Ümid edirəm ki, inşallah bir dağılma olacak. Bizim Şirvanlı ve tamaşalara qalıb sevinəcəyim. Tebrik edirəm, ben de. Teşekkürümüzü bildirelim. Bunu burada tamaşamız olacak. Teşekkür ederim.